Şəkidə isə sahibsiz it az yaşlı xəstəxanalıq edib. Daha bir fakt, Kişkənd sakini 9 yaşlı Tunar Alıyev küçədə oynayarkən heyvan ona hücum edib. Şəki Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata görə it uşağın sol sarğı nahiyəsindən dişləyib. Tunar Alıyeva lazımı tibbi yardım göstərilib, quduzluq əleyhinə peyvənd vurulub, daha sonra isə evə buraxılıb.